Səfənyə kitabı ilə tanışlıq. Səfənyə Yahudada Yehovanın peyğəmbəri idi və öz adını daşıyan kitabı yazmışdı. O, Sadiq Yuşiyə padşahın hakimiyyətinin əvvəlində peyğəmbərliyi etmişdi. Səfənyə bu kitabı bizim eradan əvvəl 648-ci ildə Nahum və Həbquq peyğəmbər öz kitablarını yazmazdan bir neçə il əvvəl, həmçinin Yerusəlimin bizim eradan əvvəl 607-ci ildə dağıdılmasından təxminən 40 il öncə yazmışdı. Səfənyə kitabı 3 fəsildən ibarətdir. Birinci fəsildə Yahuda xalqına xəbərdarlıq edilir ki, Yehovanın hökm günü tezliklə gələcək. Xalq var dövlət hərisliyinə qapılıb. Saxta Allahlara ibadət edir və arxayındır ki, Yehova onların işlərinə müdaxilə etməyəcək. İkinci fəsildə xalq Yehovaya can atmağa təşviq edilir. Onlar Allaha güvənib, onun salihlik normaları ilə yaşamalıdırlar. Bilirsiniz, Səfənyanın cəhdləri yaxşı bəhrələr gətirdi. Gənc padşah Yuşiyə xalqı bütpərəslikdən xilas etmək və məbəddə həqiqi ibadəti bərpa etmək üçün saxta ibadəti ləğv etməyə dair tədbirlər gördü. İkinci fəsildə ətraf xalqlara, Filişt, Əmum, Muab, Həbəş və Aşura çatdırılan hökm xəbəri yer alır. Üçüncü fəsildə isə Yerusəlimin təkəbbürlü sakinlərinin Yehovanın xəbərdarlığına rəğmən hələ də itaətsizlik etdiyi deyilir. Bundan əlavə Yehova lovğa insanları məhv edəcəyinə, tövbə edən təvazökar insanlara isə ümid və sevinç bəxş edəcəyinə söz verir. Səfənyə kitabını oxuyarkən diqqət yetirin ki, Yehovanın gününün gəlməyəcəyi fikrindən necə qaçmalıyıq? Yehovaya can atanlar necə xilas olacaq? Və Yehova padşahlığın təbəələri olmaq üçün təvazökar kəsləri necə toplayacaq? Həqqay kitabı ilə tanışlıq. Ehtimal ki, Həqqay Babildə doğulub. Bizim eradan əvvəl 537-ci ildə o, sağ qalmış yəhudilərlə birlikdə Yerusəlimə gedir və sonradan orada peyğəmbərliyi edir. Həqqay öz kitabını eramızdan əvvəl 520-ci ildə tamamlayır. Bəs Yehova onu nə üçün peyğəmbər seçir? Bizim eradan əvvəl 536-cı ildə yəhudilər Yerusəlimdə yeni məbədin təməlini qoyurlar. Təəssüflər olsun ki, düşmənlərin təzyiqi və bir qrup yəhudilərin laqeydliyi ucbatından tikinti işi xeyli vaxt dayandırılır. Eramızdan əvvəl 520-ci ildə Yehova Həqqay peyğəmbər vasitəsilə məbədin tikinti işini davam etdirmələri üçün yəhudiləri ruhlandırır. Beləcə, eramızdan əvvəl 515-ci ildə məbədin tikintisi tamamlanır. Bilirsiniz, Həqqay kitabının birinci və ikinci fəslində cəmi 38 ayə var. Orada Yehovanın adına 35 dəfə, Ordular Allahı Yehova ifadəsinə isə 14 dəfə rast gəlinir. İki fəsildən ibarət olan Həqqay kitabında 4 ilahi xəbər yer alır. Birinci fəsildəki ilk xəbər Yehovanın evinin viranə halda olduğunu görə-görə ancaq öz maraqlarını güdən insanlara ünvanlanır. Həqqayın peyğəmbərliyindən 23 gün sonra vali Zərubabil, baş kahin Yuşə və xalqın sağ qalanları həvəsə gələrək məbədin tikintisinə başlayır. Növbəti fəsildə Həqqay ikinci ilahi xəbəri çatdırır. Yehova vəd edir ki, bütün xalqları silkələyəcək, onların ləl cəvahiri gələcək və öz evini əzəmətlə dolduracaq. Sonra Həqqay üçüncü ilahi xəbəri kahinlərə çatdıraraq izah edir ki, həqiqi ibadətə saymazyana münasibət xalqı Allahın gözündə murdar edir. Daha sonra Həqqay dördüncü xəbəri bəyan edir. Yehova yeri göyü bir daha silkələyəcəyini deyir. Amma bu dəfə insan hakimiyyətlərinin tamamilə məhv olacağını nəzərdə tutur. Əsrlər sonra Həvari Buluz, Həqqayın sözlərini sitat gətirərək bildirmişdi ki, İsa Məsihin idarə etdiyi Allahın padşahlığı heç vaxt silkələnməyəcək. Həqqay kitabını oxuyarkən diqqət yetirin ki,
Ruhani maraqların şəxsi maraqlarınızdan öndə olması üçün nə edə bilərsiniz? Nə üçün sırf formal ibadət Allaha məqbul deyil? Və İsa Məsihin idarə etdiyi Allahın padşahlığının heç vaxt silkələnməyəcəyini nə göstərir? Zəkəriyyə kitabı ilə tanışlıq. Zəkəriyyə eramızdan əvvəl 520-ci ildə Babil əsarətindən qayıdandan 17 il sonra Yerusəlimdə peyğəmbərlik etməyə başladı. O, öz adını daşıyan kitabı eramızdan əvvəl 518-ci ildə tamamlayıb və beləcə ən azı 2 il peyğəmbərlik edib. O, Həqqay peyğəmbərlə birgə xidmət edib. Yehovanın məbədində bərpa işləri dayanmışdı. Kənardan elə görünürdü ki, Yehova şəhəri tərk edib. Xalq həvəsdən düşmüşdü və ancaq öz rahatçılıqlarını düşünürdü. Yehova Həqqay və Zəkəriyyə peyğəmbəri göndərdi ki, bütün maneələrə baxmayaraq, məbədin tikintisini davam etdirmələri üçün yahudiləri həvəsləndirsinlər. Bilirsiniz, Süleymanın məbədinin tikintisi təxminən 7 ilə tamamlanmışdı. Bunun əksinə olaraq, Zəkəriyyə kitabını yazıb bitirən zaman məbədin bərpa işləri təxminən 20 il idi ki, davam edirdi, amma hələ də tamamlanmamışdı. Zəkəriyyə kitabı 14 fəsildən ibarətdir. 1-dən 6-ya qədər olan fəsillərdə Allahın köməyi ilə məbədin və pak ibadətin bərpa olunacağına əminlik yaradan bir sıra qeyri-adi görüntülər təsvir olunur. Görüntülərin birində ölçü qabının içərisinə qoyulan Şər adlı qadın və onu uzağa aparan qanadlı iki qadın təsvir olunub. Bu göstərir ki, Yehovanın xalqı arasında Şərə yer yoxdur. 7 və 8-ci fəsillərdə Allahın xalqı məzlumlara göstərdiyi amansız rəftara son qoymağa, bir-birinə sədaqət və mərhəmət göstərməyə təşviq olunur. 10-cu fəsildə Yehovanın tövbə etmiş xalqına nəzər salıb, lütf göstərəcəyi peyğəmbərlik olunur. Zəkəriyyə həmçinin Məsihlə bağlı bir neçə mühüm peyğəmbərlik də etmişdi. O bildirmişdi ki, Allahın padşahlığının gələcək padşahı qoduğun belində zəfərlə Yerusəlimə daxil olacaq. Zəkəriyyə Allahın seçdiyi çobanın 30 gümüş pula satılacağını peyğəmbərlik etmişdi. O, həmçinin Allahın təyin etdiyi çobanın ölümü barədə təfərrüatları da qabaqcadan yazmışdı. 14-cü fəsildə isə deyilir ki, Yehova xalqının hifz olunması və həqiqi ibadətin tam zəfər çalması üçün böyük bir dərə əmələ gətirir. Zəkəriyyə kitabını oxuyarkən diqqət yetirin ki, maneələrə baxmayaraq Yehova öz niyyətini necə başa çatdırır? O, padşahlığının gələcək padşahını necə təsvir edir? Və onun sadiq təbəələri müdafiə dərəsində necə hifz olunacaq? Məlaki kitabı ilə tanışlıq. Məlaki peyğəmbər bu kitabı Yerusəlimdə, Yahudilər Babil əsarətindən qayıdandan sonra yazıb. O, Yehovanın qorxmaz xidmətçisi olduğunu sübut edib. Məlaki öz kitabını təxminən bizim eradan əvvəl 443-cü ildə, Həqqay və Zəkəriyyə öz kitablarını yazandan xeyli vaxt sonra, lakin Nəhəmiyyə ilə eyni vaxtda yazıb qurtarmışdı. İlk yəhudilərin Yerusəlimə qayıtmasından təxminən bir əsr keçmişdi. Məbəd artıq bərpa edilmiş və Yerusəlimin divarlarının təmiri tamamlanmışdı. Amma xalq hələ də Allahı razı salmaq üçün rəhbərliyə ehtiyac duyurdu. Məlaki kitabı 4 fəsildən ibarətdir. 1-ci və 2-ci fəsillərdə Yehovanın kahinləri bədəməllərinə görə mühakimə etməsi haqqda yazılıb. Onlar qüsurlu heyvanları qurban gətirdikləri üçün Yehova onlarla haqq hesab çəkir. Kahinlər nahaqdan öz arvadlarını boşayanlara və yadelli xalqlardan arvad alanlara düzəliş etmirdilər. Halbuki bu, Yehovanın nifrət etdiyi əməldir. 3-cü fəsildə Məsihin gəlişinə yol hazırlayan bir elçidən bəhs edilir. Həmçinin orada Məsihin,
yəni əhd elçisinin gəlib məbədi təmizləyəcəyi haqda danışılır. Bu peyğəmbərlik İsa acgöz tacirləri məbəddən qovanda yerinə yetdi. Bilirsiniz, Məlakios peyğəmbərliyində İlyas peyğəmbər haqda yazmışdı. Lakin İlyas uzun illər öncə vəfat etmişdi. İsa Məlakinin kitabında haqqında bəhs olunan İlyasın vəftizçi Yahya olduğunu açıqladı. 4-cü fəsildə isə Məlaki haqq günəşindən bəhs edir. Bu, İsanın bəşəriyyətin xilaskarı rolunu təsvir edir. Məlaki kitabını oxuyarkən diqqət yetirin ki, Yehova əlimizdə olanın ən yaxşısını ona necə verməyimizi istəyir, nahaqdan boşanmaya necə nifrət edir və əhd elçisi, yəni Allahın padşahlığının padşahı həqiqi ibadəti necə dəstəkləyir. Mətta kitabı ilə tanışlıq. İsa Mətta'nı şagirdə olmağa dəvət edəndə, o Kəfərnahumda vergi yığan işləyirdi. Eramızın 31-ci ilinin Pasxa bayramından sonra Mətta 12 həvaridən biri olur. Mətta, İsa'nın 3 il yarımlıq xidmətinin əksər hissəsini onun yanında olmuşdu. Eramızın təxminən 41-ci ilində ilk dəfə olaraq İsa'nın həyatını və təlimlərini qələmə almışdı. Onun yazdıqları Mark, Luka, Yahya kitabları kimi sonralar 4 müjdənin sırasına daxil oldu. Mətta kitabı bizim eradan əvvəl 2-ci ildən eramızın 33-cü ilinə qədər vaxtı əhatə edir. Kitab İsa doğulmazdan əvvəl baş verən hadisələrlə başlayır və İsanın gedin, şagird hazırlayın tapşırığını verməsi ilə bitir. Maraqlıdır ki, Mətta kitabı İncilin ilk kitabı olsa da, sübutlar var ki, o Yunan dilində yox, İbrani dilində yazılıb. Ola bilsin, bu kitabı Mətta sonralar özü Yunan dilinə tərcümə edib. Kitab 28 fəsildən ibarətdir. İlk 18 fəsildəki məlumatlar mövzulara görə verilib və əsas diqqət İsanın vəzlərindəki təlimlərə yönəldilib. 19-cu fəsildən başlayaraq, Mətta diqqəti İsanın xidmətinin son günlərinə yönəldir və hadisələri əsasən xronoloji ardıcıllıqla nəql edir. Mətta'nın yazdığı müjdənin təxminən 40%-i digər müjdələrdə təkrarlanmır. Kitabda İsa'nın İbrahimdən tutmuş ögey atası Yusifə qədər nəsil şəcərəsi gətirilir və bununla İsa'nın Davud padşahın qanuni varisi olduğu təsdiq olunur. Orada İsa'nın dağüstü vəzi təfərrüatı ilə qələmə alınıb. Bu müjdədə İsa'nın çəkdiyi çoxlu məsələlər yazılıb. Məsələn, buğda və alaq otları, əla mirvari və tor məsəli. Mətta'nın müjdəsi aydın şəkildə göstərir ki, İsa'nın təlimlərinin əsas mövzusu səmavi padşahlıq olub. Oxuculara İsa'nın Məsih olduğunu aydın göstərmək üçün bu müjdədə Tövratdan çoxlu sitatlar gətirilir. Buna görə də Mətta'nın müjdəsi Tövratla İncil arasında körpü adlanır. Bu müjdəni oxuyanda növbəti məqamlara diqqət yetirin. Orada İsa'nın Davud padşahın qanuni varisi olduğu necə təsdiq olunur? Məsihin təlimləri necə işıqlandırılır? Və padşahlıq mövzusu necə vurğulanır? Mark kitabı ilə tanışlıq. Mark gənc yaşlarında İsa'nın davamçısı olmuşdu. Ehtimal ki, həmin vaxt o anası ilə birgə Yerusəlimdə yaşayırdı. Görünür, 1-ci əsrdəki məsihilər ibadət görüşləri üçün onların evində toplaşırdı. Mark İsa ilə az əməkdaşlıq etsə də, qohumu Barnaba kimi o da İsa'nın həvariləri Butrus və Bulusla sıx əməkdaşlıq etmişdi. Təbliğ səyahətlərində onun Bulus və Barnabaya kömək etmək imkanı olmuşdu. O, həmçinin Babil və Roma kimi uzaq ərazilərdə də xidmət etmişdi. Güman ki, Mark İsa'nın həyatı haqda eramızın 60-65-ci illərində Romada olarkən yazmışdı. Bu, ilk Məsihi yığıncaqları arasında əldən-ələ dolaşan 3 müjdədən biri oldu. Markın yazdığı məlumatların çoxu digər müjdələrdə də var. Amma o, bir neçə xüsusi təfsilatı da yazmışdı. Məsələn, Markın bu kitabı qeyri-yəhudiləri, xüsusilə Romalıları nəzərə alaraq yazdığı aydın görünür.
Belə ki, o, öz kitabında onlara tanış olmayan yəhudi ifadələrini və adətlərini izah edib. Butrus onun yazdığı bütün hadisələrin şahidi olduğu üçün ehtimal edilir ki, Mark məlumatların çoxunu Butrusdan öyrənib. Hadisələri Butrusun nəql etdiyini, Markın İsa'nın fəaliyyətini və hisslərini aydın təsvir etməsindən görmək olar. Bu kitab 16 fəsildən ibarətdir və 4 müjdənin ən kiçiyidir. Kitabdakı hadisələr eramızın 29-33-cü illərini əhatə edir. İlk 10 fəsil vəftizçi Yahyanın xidməti və İsa'nın İordan çayında vəftiz edilməsi ilə başlayır. Sonra Mark, İsa'nın 3 il yarım davam edən maraqlı xidmətindən bəhs edir. Bu fəsillərdə İsa'nın həvariləri seçməsindən, göstərdiyi çoxlu möcüzələrdən və insanların qayğısına qaldığı əhvalatlardan danışılır. 11-dən 15-ə qədər fəsillərdə İsa'nın fəaliyyətinin son həftəsi, tutulması və edam olunması yer alıb. Bilirsiniz, ehtimal ki, Mark İsa'nın tutulduğu gecə paltarını qoyub qaçan həmin gəncdir. Nəhayət, 16-cı fəsildə isə İsa'nın dirildiyini ilk aşkar edənin 3 imanlı qadın olduğu göstərilir. Bu müjdəni oxuyarkən diqqət yetirin ki, İsa xəstəlik, ölüm və təbiət qüvvələri üzərində gücünü necə göstərdi? İnsanların qayğısına necə qaldı? Atasının iradəsini canla başla necə yerinə yetirdi? Və beləcə Allahın padşahlığının padşahı kimi gələcək hakimiyyəti haqda necə təsəvvür yaratdı? Luka kitabı ilə tanışlıq. Luka həkim idi. Mark kimi Luka da İsa'nın 12 həvarisindən biri deyildi. Həmçinin Luka, İsa'nın həyatındakı hadisələrin şahidi olduğunu bildirməyib. Ehtimal ki, o, İsa'nın ölümündən bir qədər sonra şagird olub. Sonralar o, həvari Bulusla səyahət edib. Luka, eramızın 3-cü ilindən 33-cü ilinə kimi olan hadisələri məntiqi və çox vaxt xronoloji ardıcıllıqla yazıb. Bu kitabdakı məlumatların təxminən 60%-i digər müjdələrlə müqayisədə özünə məxsusdur. Məsələn, İsa'nın ən azı 6 möcüzəsi yalnız Luka'nın müjdəsində qeyd edilib. Luka öz kitabında 300-dən çox tibbi termin və ya tibbi mənanı verən söz işlədir. Yalnız Luka başdan ayağa dək cüzam içində olan bir adam və Butrusun qaynanasının qızdırma içində yatması haqda danışır. Güman ki, Luka müjdəsini Qeysəriyyədə, təxminən eramızın 56-58-ci illərində, Bulus orada həbsdə olarkən yazıb. Lukanın müjdəsi müqəddəs kitabda Mark müjdəsindən sonra gəlsə də, yazılma tarixinə görə ikinci müjdədir. Luka Məttanın müjdəsinə istinad edib. Bundan əlavə, şübhəsiz ki, Allahın ruhu sayəsində İsa'nın xidmətinin etibarlı şahidləri ilə söhbət etmiş və etibarlı tarixi sənədləri araşdırmışdı. Lukanın müjdəsi 24 fəsildən ibarətdir. Birinci və ikinci fəsillərdə vəftizçi Yahya və İsa'nın həyatının erkən illəri haqda yazılıb. Bir mələyin dediyi kimi, İlsəbə Yahyanı dünyaya gətirir. Təxminən 6 ay sonra isə Məryəm İsa'nı dünyaya gətirir. Bilirsiniz, yalnız müjdəçi Luka 12 yaşlı İsa'nın hadisəsini qələmə alıb. Ola bilsin o, bu ailə haqda tarixi məlumatları İsa'nın anası Məryəmdən əldə etmişdi. Üçüncü fəsildəki məlumatların sayəsində vəftizçi Yahyanın və İsa'nın xidmətlərinə nə vaxt başladığını görə bilərik. Həm də diqqətə layiqdir ki, Luka İsa'nın nəsli şəcərəsini, Məryəmin ailə xəttini Davud padşaha qədər, ondan da Allahın oğlu Adəmə kimi izləyərək qeydə alıb. 4-dən 9-a kimi fəsillərdə İsa'nın xidmətinin başlanğıcı, əsasən Cəlilə bölgəsində etdiyi təbliğ və möcüzələr yer alıb. Luka, təkcə İsa'nın sağaltdığı xəstəliklərlə bağlı xüsusi detalları yox, həmçinin onun sağaltdığı insanlarla şəfqətlə davranmasını da qələmə alıb. 6-cı fəsildə İsa'nın bütün gecə dua edəndən sonra 12 həvarisini necə seçdiyi təsvir edilir.
9-cu fəsildə deyilir ki, İsa həvariləri paşahlıq xəbərini təbliğ etməyə və xəstələri sağaltmağa göndərir. 10-cu fəsildən 19-cu fəsilin ortasına kimi, xüsusilə Yahudiyədə və Pereyada baş verən hadisələr canlandırılır. İsa 70-dən çox şagirdi müjdəni təbliğ etməyə göndərməklə, paşahlığın təbliğçilərinin sayını artırır. İsanın xeyirxah səməriyəli və itmiş oğul haqda məsələləri yalnız Lukanın müjdəsində yer alır. 19-cu fəslin ortasından 23-cü fəslin sonuna kimi İsanın Yerusəlimdə və ətraf ərazilərdə etdiyi son təbliğ xidməti və ölümü ərəfəsində baş verən hadisələr yazılıb. 21-ci fəslə İsanın Yerusəlimin məhfi ilə bağlı peyğəmbərliyi və axır günlərin əlamətləri daxildir. Luka bu əlamətlərə Məttə və Markın öz kitablarında bəhs etmədiyi epidemiyaları da əlavə etmişdi. Sonuncu fəsil İsanın dirilməsi ilə bağlı hadisələri özünə ehtiva edir. Yalnız Luka yazdığı müjdədə İsanın göyə qalxmasını təsvir etmişdi. Bu müjdəni oxuyarkən diqqət yetirin ki, İsa paşahlıq xəbərini bölüşmək üçün özü necə səy göstərib və başqalarını buna necə təşviq edib, son günlərin əlamətlərini necə təsvir edib və xəstələri sağaltması Allahın paşahlığının paşahı kimi edəcəyi işləri necə göstərir? Yahya kitabı ilə tanışlıq. Gənc yaşlı Yahya və onun qardaşı Yaqub, Cəllə dənizi yanında balıq torlarını düzəldən zaman, İsa onları öz ardınca getməyə dəvət etdi. Eramızın 31-ci ilində Pasxa bayramından sonra İsa Yahyanı 12 həvarisindən biri seçdi. Yahya İsanın ən yaxın həvarilərindən biri idi və İsa anası Məryəmin qayğısına qalmağı ona etibar etmişdi. Yahyanın müjdəsi 4 müjdənin ən axırıncısıdır. Bu kitab təxminən eramızın 98-ci ilində Efesdə və ya onun ətrafında İsanın ölümündən hardasa 65 il sonra yazılıb. Bu 10 illiklər ərzində İsanın Yerusəlimin dağılması ilə bağlı peyğəmbərliyi yerinə yetdi. Bu kitabın ehtiva etdiyi məlumatların 92%-i digər müjdələrdə rast gəlinmir. Yahya məhəbbət haqda digər müjdə yazarlarından daha çox yazıb. Yahya kitabı 21 fəsildən ibarətdir. 1-ci fəsildə İsanın yer üzünə gəlməzdən öncə göydəki rolundan bəhs edilir. O, Yehovanın yaratdığı hər şeydə bir vasitəsi kimi təsvir olunur. İsa söz adlanır. Beləcə, Allahın təmsilçisi kimi onun vacib təyinatı vurğulanır. 2-dən 6-ya kimi fəsillərdə İsanın xidmətinin 2 ili haqda yazılıb. 2-ci fəsildə İsanın qanədə toy ziyafətində etdiyi ilk möcüzəsi qeyd edilib. Şərab qurtaranda o, möcüzəli şəkildə 380 litr suyu yaxşı şəraba çevirmişdi. Bu möcüzə İsanın şagirdlərinin imanını gücləndirmişdi. 6-cı fəsildə İsanın təxminən 5000 kişidən, eləcə də qadın və uşaqlardan ibarət izdihamı möcüzəli şəkildə doydurmasından bəhs edilir. 7-dən 12-yə kimi fəsillərdə eramızın 32-ci ilinin Pasxa bayramından sonrakı hadisələr canlandırılıb. İsa Beytaniyəyə səfər edir və dostu İlazəri dirildir. İlazərin ölümündən 4 gün keçməsinə baxmayaraq, o, İsanın əmri ilə həyata qayıdır. 12-ci fəsildə İsanın zəfərlə Yerusəlimə daxil olması təsvir edilir. Həmin vaxt böyük izdiham onu salamlayaraq deyirdi, Yalvarırıq, qurtar! Yehovanın adı ilə gələnə, İsrail padşahına eşq olsun! 13-dən 19-a kimi fəsillərdə yalnız bir gündə, 33-cü il Nisanın 14-ündə baş verən hadisədən bəhs edilir. Bu, İsanın Yerusəlimdə həvariləri ilə birlikdə Pasxa bayramını qeyd etdiyi hadisədir. Bilirsiniz, Yahya kitabında İsa Peyğəmbərin yeryüzündəki xidməti boyunca 4 Pasxa bayramını qeyd etdiyinə dair dəlil tapa bilərik. Bu isə o deməkdir ki, o 3 il yarım xidmət edib.
Sonuncu Pasxa bayramında İsa təvazökarlıq nümunəsi göstərərək həvarilərinin ayaqlarını yudu. Bu işi adətən nökərlər görürdü. Həmin gecənin sonunda İsa dedi, sizə yeni bir əmr verirəm. Bir-birinizi sevin. Bir-birinizi mən sizi sevdiyim kimi sevin. Bu yeni əmr idi. Çünki Məsih şagirdlərindən daha böyük sevgi tələb edirdi. 17-ci fəsildə İsa'nın şagirdlərinin yanında etdiyi son duası yazılıb. Daha sonra İsa Getsemani bağında onu tutmağa gələn əskərlərin qarşısına cəsarətlə çıxdı. Çox keçməmiş İsa bütün bəşəriyyət uğrunda canını qurban verdi. 20 və 21-ci fəsillərdə İsa'nın diriləndən sonra müxtəlif vəziyyətlərdə şagirdlərinə göründüyü yazılıb. Yəhyanın müjdəsini oxuyarkən, İsa'nın bəşəriyyətə duyduğu məhəbbətə, onun təvazökarlıq nümunəsinə və bir Məsih kimi Allahın padşahlığının padşahı olmasına diqqət yetirin. Həvarilərin İşləri kitabı ilə tanışlıq. Həvarilərin İşləri kitabının müəllifi, müjdə yazarı Lukadır. Kitabın 1-dən 12-yə kimi fəsillərində Həvari Butrusun fəaliyyətindən bəhs edilir. 13-dən 28-ə kimi fəsillərində isə Həvari Bulusun fəaliyyəti haqda yazılıb. Luka yazdığı bəzi hadisələrin şahidi olmuşdu. Çünki Bulusun bəzi səyahətlərində onu müşahidə etmişdi. Həvarilərin İşləri kitabında ilk Məsihi yığıncağının tarixi təfərrüatları və sürətlə böyüməsi haqda məlumatlar yer alır. Kitabdakı hadisələr, Lukanın müjdəsindəki hadisələrin davamıdır. Kitab təqribən 28 ili, eramızın 33-cü ilində İsa'nın göyə qaldırılmasından, təxminən 61-ci ildə Bulusun Romada ev məhbusluğu zamanı, Sezarın qərarını gözlədiyi vaxta qədərki müddəti əhatə edir. Lukanın müjdəsi ilə Həvarilərin İşləri kitabının yazılması arasında cəmi bir neçə il fərq var və hər ikisi eyni şəxsə, Teofilə ünvanlanıb. Bilirsiniz, Luka müjdəni yazanda Teofilə möhtərəm titulu ilə müraciət edib. Bundan görünür ki, Teofil nüfuzlu bir şəxs olub. Amma Luka Həvarilərin İşləri kitabında bu tituldan istifadə etməyib. Teofilə ruhani qardaşı kimi müraciət edib. Həvarilərin İşləri kitabı 28 fəsildən ibarətdir. Birinci fəsildə İsa şagirdlərinə deyir ki, yerin uzqarlarına dək onun şahidi olacaqlar. Sonra o göyə qaldırılır. İkinci fəsildə qeyd edilib ki, 10 gün sonra, eramızın 33-cü ilinin 50-ci gün bayramında, təxminən 120 şagird müqəddəs ruhla dolur. Həmin gün təxminən 3000 adam vəftiz olunur. 3-dən 9-a kimi fəsillərdə şagirdlərin şövqlə təbliğ etdiklərindən və göstərdikləri möcüzələrdən bəhs olunur. Güclü təqiblərlə üzləşdiklərinə baxmayaraq, onlar müjdəni qətiyyətlə təbliğ edir. Hətta ilk məsihlərdən olan Stefan imanına görə öldürülür. Şaul adlı bir nəfər Stefanın qətlini öz gözləri ilə görür və bu onun ürəyindən olur. Bununla belə, çox çəkmədən İsa Dəməşqə gedən yolda Şaula görünür. Nəticədə Şaul Məsih olur və sonradan Həvari Bulus kimi tanınır. 10-cu və 11-ci fəsillər şagirdlərin əmnəmanlıq dövrünü təsvir edir. Yehova təbliğ işini genişləndirmək üçün Həvari Bulusdan istifadə edir. O, müjdəni qeyri-yəhudlərə də çatdırır. Xidmətin genişləndiyi bu dövrdə İsa'nın şagirdləri İlk dəfə Məsihi kimi tanınmağa başlayır. 12-ci fəsildə təqiblərin yerindən başladığı haqda yazılır. Herod, Həvari Yaquba ölüm hökmü kəsir və Butrusu həbs edir. Sonradan bir mələk onu azad edir. 13-dən 21-ə kimi fəsillər, Bulusun təxminən 47-ci ildən 56-cı ilə kimi 3 təbliğ səyahətini təsvir edir. İlk təbliğ səyahətində o, Kiprə, və Kiçik Asiyanın bölgələrinə səfər edir. İkinci təbliğ səyahətində
O yenidən Kiçik Asiyaya, eləcə də Makedoniyaya və Yunanıstana gedir. Bulusun üçüncü təbliğ səyahəti təxminən 4 il çəkir və Yerusəlimdə bitir. Bulus, birinci və ikinci səyahətləri zamanı Allahdan ilham alaraq 6 məktub yazır. Bir ehtimala əsasən, Həvarilərin İşləri kitabında Bulusun təxminən 16 min kilometr səyahət etdiyi qeyd olunur. 21-ci fəsildə Bulusun Yerusəlimdə haqsız yerə həbs edilməsindən bəhs olunur. 22-dən 26-ya kimi fəsillərdə Bulusun özünü müdafiə etməsindən danışılır. O, Yahuda valisi Feliksin, onun varisi Festin və 2-ci Herod Agrippanın önünə çıxır. Bulus özünü müdafiə etmək üçün Romada o dövrün ən yüksək hakimiyyət sahibi olan Sezara müraciət edir. 27 və 28-ci fəsillər Bulusun Romaya ağır səyahətini təsvir edir. Həmin səyahətdə gəmi qəzası baş verir. Kitab Bulusun ev dustaqlığı altında Roma məhkəməsini gözləməsi ilə tamamlanır. Həbsdə olmasına baxmayaraq, o, yanına gələn hər kəsə təbliğ edir. Həvarilərin İşləri kitabını oxuyarkən diqqət yetirin, şagirdlərə müqəddəs ruh necə verildi? Onlar şiddətli təqiblərə baxmayaraq, necə qətiyyətlə təbliğ edirdilər? Və xoş xəbəri çatdırmaq üçün öz haqlarını hüquqi əsaslarla necə müdafiə edirdilər? Romalılara kitabı ilə tanışlıq. İncildə mövcud olan 21 məktubun siyahısında Romalılara məktub birinci yerdə sıralanıb. Romalılara məktub da daxil olmaqla bu məktubların 14-ünü Həvari Bulus yazıb. Bulus, ehtimal ki, eramızın 52-ci ilində 3-cü təbliğ səyahətinə başlayıb. Bulus, təxminən 56-cı ildə Korinfdə olarkən, o vaxta qədər hələ olmadığı Roma şəhərindəki məsihlərə məktub yazır. Romalılara məktub 16 fəsildən ibarətdir. Birinci fəsildə Bulus Romada yaşayan məsihlərlə görüşmək arzusunu ifadə edir. Bununla məsihlərin onu, onun da məsihləri ruhlandırmasını istəyir. O həmçinin izah edir ki, dünyanın Allahsız davranışı bağışlanmazdı. Çünki Allahın gözə görünməz keyfiyyətləri yaratdığı şeylər vasitəsilə aydın görünür. Bilirsiniz, Bulus bu məktubu yazdırmaq üçün Tertini katib kimi istifadə etmişdi. İmanlı bacı Fibi ya özü bu məktubu Romaya çatdırmış, ya da məktubu çatdıran adamın yanında getmişdi. İkinci fəsildə Bulus Allahın ayrı seçkiliyi sevmədiyini vurğuluyor. Həm yəhudilərin, həm də qeyri-yəhudilərin eyni ölçü ilə mühakimə olunacağını deyir. 3 və 4-cü fəsillərdə Bulus izah edir ki, Yehova həm yəhudiləri, həm yunanları imanı əsasən salih sayır. Bu fikrə aydınlıq gətirmək üçün o, İbrahim peyğəmbərin nümunəsindən istifadə edir. İbrahim peyğəmbər Musa peyğəmbərə qanun verilməmişdən və İsa Məsih həyatını qurban verməmişdən əvvəl yaşayıb. Bununla belə, Allah İbrahim peyğəmbəri güclü imanına görə salih sayıb. 5 və 6-cı fəsillərdə Bulus vurğuluyur ki, Adəm Allaha qarşı günah işlədi və nəticədə bütün bəşəriyyət günahı və ölümü miras aldı. Qurtuluş yalnız İsa Məsihə və onun fidyə qurbanlığına iman etməklə mümkündür. 7 və 8-ci fəsillərdə qeyd edilib ki, Musanın qanunu günahın nə olduğunu necə açıqlayır və Məsihilər nəyə görə qanunun tabeliyində deyillər. 9 və 10-cu fəsillərdə Bulus yazır ki, milliyyətindən aslı olmayaraq iman edən kəslər Allahın ruhani övladları ola bilər. 11-ci fəsildə Bulus zeytun ağacı nümunəsini çəkir. O, Məsihi rədd edən yəhudiləri qoparılan budaqlarla müqayisə edir. Qeyri-yəhudi məsihləri təmsil edən cır zeytun ağacının budaqları, qoparılan budaqların yerinə calaq edilir. Ağacın bir hissəsi olmaq üçün hər bir kəs təvazökar olmalı və İsa Məsihə iman etməlidir. 12 və 13-cü fəsillərdə Bulus məsihləri hamı ilə sülhdə olmağa
bir-birlərini sevməyə və hökumətə tabi olmağa çağırır. 14 və 15-ci fəsillərdə məsihlərə məsləhət görülür ki, bir-birlərini mühakimə etməyə son qoyub zəiflərə dəstək olsunlar. 16-cı fəsildə Bulus məktubuna ruhlandırıcı sözlərlə və adını çəkdiyi 26 nəfəri səmimi salamlamaqla yekun vurur. Romalılara məktubu oxuyarkən, Allahın bütün xalqlarla münasibətdə ayrı seçkilik etmədiyinə, Məsihlərin başqaları ilə sülhdə olmalı olduğuna, eləcə də günahdan və ölümdən qurtulmağın, yalnız Allahın padşahlığının padşahı İsa Məsihə iman etməklə mümkün olduğuna diqqət yetirin. Birinci Korintlilərə kitabı ilə tanışlıq. Həvari Bulus bu məktubu Korintdə yaşayan məsihlərə ünvanlamışdı. Korint, fəal kosmopolit şəhər idi. Bulus ikinci təbliğ səyahəti zamanı bu şəhərdə qalmış və burada bir yığıncağın yaranmasına kömək etmişdi. Üçüncü təbliğ səyahəti zamanı, ehtimal ki, Efesdə olarkən Bulus bir məktub almışdı. Məktubda Korint yığıncağı haqda narahatlıq doğuran məlumatlar var idi. Bulus eramızın təxminən 55-ci ilində bu məsələlərlə bağlı Korintlilərə məktub yazmışdı. Korintlilərə birinci məktub 16 fəsildən ibarətdir. 1-dən 4-ə kimi fəsillərdə Korintlilər arasındakı fikir ayrılığına görə Bulus onlara birlik içində olmağı məsləhət görür. Bulus izah edir ki, kimin əkən, kimin sulayan olması önəmli deyil. Çünki böyüdən Allahdır. 5 və 6-cı fəsillərdə Bulus cinsi əxlaqsızlığın nə qədər ciddi məsələ olduğunu vurğuluyor. Onların arasında tövbə etməyən bir günahkar var. Yığıncağın müdafiəsi üçün bu adam kənar edilməlidir. Yığıncaq cinsi əxlaqsızlıqdan uzaq durmağa çağırılır. 7-ci fəsildə subaylığa və nigaha dair tarazlı məsləhətlər yer alır. 8-dən 10-a kimi fəsillərdən öyrənirik ki, başqalarını büdrətməmək və ya insanların müjdəni qəbul etmələrinə mane olmamaq üçün bəzən haqqımız çatan şeyləri etməkdən imtina etməliyik. Bilirsiniz, Korint yaxınlığında hər iki ildən bir istmiya oyunları keçirilirdi. Korintlilər yarışlarla tanış idi. Ona görə də Bulus yığıncağın sadiq və dözümlü olmasının vacibliyini başa salmaq üçün qaçış yarışı nümunəsindən istifadə etmişdi. 11-ci fəsildə Bulus ağanın şam yeməyi ilə bağlı göstərişlər verir. 12-ci fəsildə Bulus yığıncağın hər bir üzvünün vacib olduğunu göstərmək üçün onu insan bədəninə bənzədir. Biz başqaları ilə birlik içində əməkdaşlıq edəndə Yehova sevinir. 13-cü fəsildə göstərilir ki, başqalarına məhəbbət göstərən insan necə davranmalıdır. 14-cü fəsildə yığıncaq görüşlərinin nizam-intizam və sülh içində keçirilməli olduğu deyilir. 15-ci fəsil dirilmə ümidinə əminliyimizi artırır. Burada Bulus İsa Məsihin dirilməsi ilə bağlı peyğəmbərliyin yerinə yetdiyini və bu hadisəni görənlərin adlarını yazmışdı. O, həmçinin İsa Məsihin fidyə qurbanlığı sayəsində günah və ölümdən qurtulmağın mümkünlüyünü açıqlamışdı. 16-cı fəsildə Bulus Yerusəlimdəki yoxsul məsihlər üçün iyanə toplamağa dair göstəriş verir. Korintlilərə birinci məktubu oxuyarkən diqqət yetirin ki, həqiqi məsihlər birlik içində necə qalmalıdır? Yığıncaq, Yehovanın əxlaq normalarını necə dəstəkləməlidir? Və padşahlığın neymətlərini almaq üçün nəyə görə İsanın dirilməsinə iman etməliyik? İkinci Korintlilərə kitabı ilə tanışlıq. Bulus, Korintlilərə ikinci məktubunu bu yığıncağa yazdığı birinci məktubdan bir neçə ay sonra yazıb. Titus, Yahudiyyədəki qardaşlara pul yığmaq işində kömək etmək üçün və ola bilsin Korintlilərin Bulusun ilk məktubuna göstərdikləri reaksiyanı öyrənmək üçün Korintə göndərilmişdi.
Titus Korinf'dan çıxandan sonra Bulusla görüşməyə gedir. O, Bulusa yaxşı məlumatlar verdiyi üçün Bulus sevinir və Korinflərə yenidən məktub yazır. Korinflərə ikinci məktub 13 fəsildən ibarətdir. Birinci fəsildə Bulus, Yehovanın mərhəmətli ata və hər cür təsəlli Allahı olub, hər dərdimizdə bizə təsəlli verən adlandırır. İkinci fəsildə, Bulus ilk məktubunda Korinflərə ciddi məsləhət verdiyini nəzərə alaraq, onları sevgisinə əmin edir. Yığıncaqdan kənar olunmuş günahkar artıq pis yolundan dönüb. İndi yığıncaq onu bağışlamalı və xoş qarşılamalıdır. Üçüncü fəsildə Bulus yazır ki, bizi yeni əhdin xidmətçiləri kimi yararlı edən Allahdır. Dördüncü fəsildə o, yeni əhdin xidmətçisi kimi ona həvalə olunan işi saxsı qablarda saxlanılan xəzinəyə bənzətmişdi. Biz adi saxsı qab, yəni günahlı insan olsaq da, təbliğ etdiyimiz xəbər həm bizi, həm də bizi dinləyən insanları xilas edə bilər. Beşinci fəsildə Bulus deyir, bizə təkan verən qüvvə Məsihin məhəbbətidir. Məsihin məhəbbətini dərk etsək, onda təbii olaraq onun üçün yaşamaq istəyəcəyik. Onun məhəbbəti bizi onun nümunəsini izləməyə təşviq edir. Altıncı fəsildə izah edilir ki, əsl Məsihi imanına şərik olmayanla eyni boyunduruğa girə bilməz. Bu yalnız və yalnız Məsihinin imanına zərər vura bilər. Yeddinci fəsildə Allaha məqbul kədərlə dünyaya xas kədər arasındakı təzah göstərilir. İnsan hərəkətinin Allaha qarşı günah olduğunu başa düşəndə, onda Allaha məqbul kədər yaranır. Bu, insanı Allahın əhfini qazanmağa və yanlış yoldan dönməyə təşviq edir. Dünyaya xas kədər isə başqa cürdür. Bu vəziyyətdə insan, aşkara çıxan yanlış əməlinə görə kədərə qapılsa da, Allahın əhfini qazanmaq istəmir. 8 və 9-cu fəsillərdə Bulus Korinflilləri təşviq edir ki, Yahudiyyədəki yoxsul bacı qardaşlara kömək etmək məqsədi ilə pul yığmaq işində iştirak etsinlər. Bilirsiniz, Bulus təbliğ, təlim və yardım işini təsvir etmək üçün eyni Yunan sözündən, xidmət kimi tərcümə olunan sözdən istifadə etmişdi. Deməli, yardım işi Məsihinin Yehovaya müqəddəs xidmətinə aiddir. Ondan 13-ə kimi fəsillərdə, Bulus Korinflilərə saxta həvarilərin təlimlərinin nəyə görə yanlış olduğunu izah edir. Bulus yığıncağa xatırladır ki, müqəddəs kitab həqiqətləri güclü istehkamları, yəni qeyri-kamil insan hikmətini əks etdirən nəzəriyyələri, təlimləri və əməlləri yıxmağa qadirdir. Korinflilərə ikinci məktubu oxuyarkən diqqət yetirin ki, hər cür təsəlli Allahı olan Yehova öz xidmətçilərini necə gücləndirir və cəsarətləndirir. Əsl peşmançılıq Allahla dostluğa necə gətirib çıxarır. Və hətta zəif insanlar belə Allahın padşahlığı haqda xoş xəbəri necə bəyan edə bilərlər. Qalatiyalılara kitabı ilə tanışlıq. Həvari Bulus bu məktubunu ikinci təbliğ səyahətində olarkən və ya ondan sonra yazmışdı. Həmin vaxt o ya Korinfdə, ya da Suriya Antakiyasındaydı. Bulus məktublarını adətən bir katibə yazdırsa da, Qalatiyalılara məktubu o özü yazmışdı. Qalatiyalılara məktub eramızın təxminən 50-52-ci illərində yazılıb. Bilirsiniz, Qalatiya indi kiçik Asiya kimi tanınan ərazinin mərkəzində yerləşən Roma əyaləti idi. Bulusun yazdığı Qalatiya yığıncaqlarına ola bilsin Pisidiya Antakiyası, Konya, Listra və Derbiyadakı yığıncaqlar da daxil idi. Qalatiyada Məsihlərin Musanın qanununa riayət etməli olduqlarını təlqin edən saxta müəllimlər var idi. Bulus bu məktubu ilə Qalatiyalılara bunun doğru olmadığını başa salırdı. Qalatiyalılara məktub 6 fəsildən ibarətdir. Birinci fəsildə Bulus yudaizmdən Məsihiliyə necə keçdiyini izah edir. O Qalatiyalılara bildirir ki, onun öyrətdikləri İsa Məsihdən aldığı bir vəhə əsaslanır.
və onlar buna tabi olmalıdırlar. 2 və 3-cü fəsillərdə Bulus əsaslandırır ki, insan qanunun tələblərini icra etməklə salih sayıla bilməz. O qanunu insanları Məsihə aparan tərbiyəçi adlandırır. İsa Məsihə iman etmək insanı salih edir. Bulus, Məsihi və onunla varis olan kəsləri İbrahimin ruhani övladı adlandırır. 4-dən 6-ya kimi fəsillərdə Bulus Qalatiyalılara xəbərdarlıq edir ki, onlar insan təlimlərinin quluna çevrilmək təhlükəsi ilə üz-üzədirlər. 4-cü fəsildə Bulus, Həcər, Sara, onların uşaqları İsmail və İshaqın nümunəsindən istifadə edərək simvolik bir hekayə danışır. Həcər və İsmail yeryüzündəki Yerusəlimin əsir edilmiş övladlarını, yəni vətəndaşlarını təmsil edir. Sara və İshaq isə səmavi Yerusəlimi, yəni Yehovanın təşkilatının səmavi hissəsini və onun övladlarını, yəni Allahın məhs olunmuş və azad oğullarını təmsil edir. Bununla belə Bulus deyir ki, onlar bu azadlıqdan cismani istəklərinin dalınca düşmək üçün fürsət kimi istifadə etməməlidirlər. O, bədənin əməllərini Allahın ruhunun bəhrəsi ilə qarşı-qarşıya qoyur və bildirir ki, insan nə əkirsə, onu da biçir. Qalatiyalılara məktubu oxuyarkən diqqət yetirin ki, Məsihilər yalnız iman etməklə necə salih sayıla bilərlər. Allahın ruhunun bəhrəsini təzahür etdirmək necə fayda gətirir? İsa Məsih və onun əbədi padşahlığının varisləri hansı mənada İbrahimin ruhani övladı sayılır? Efeslilərə kitabı ilə tanışlıq. Həvari Bulus liman şəhəri olan Efesə ilk dəfə ikinci təbliğ səyahətində olarkən, təxminən eramızın 52-ci ilində Akvilas və Priskila ilə birlikdə gəlmişdi. Bulus Efesdə qısa müddət qaldıqdan sonra təbliğ və təlim işini davam etdirmələri üçün Akvilas və Priskilanı orada saxlamışdı. Amma 3-cü təbliğ səyahətində Bulus orada təxminən 3 il qalır. Təlim və təbliğ işində canla başla iştirak edir və Efesdəki qardaşlarla yaxın münasibətlər qurur. Daha sonra Bulus təxminən eramızın 60 və ya 61-ci illərində Efes yığıncağına məktub yazır. O, bu məktubu Romada nəzarət altında öz məhkəməsini gözləyən vaxt yazmışdı. Efeslilərə məktub 6 fəsildən ibarətdir. Birinci fəsildə vurğulanır ki, Allah bir idarəçilik və ya öz ailəsini idarə etmək üçün bir üsul təsis edib. Bu idarəçilik göydə yaşamaq üçün seçilənləri və yer üzündə yaşayacaq kəsləri Məsih vasitəsilə Yehova ilə birləşdirəcək. İkinci fəsildə, Bulus Musanın qanununu uzun müddət yahudiləri qeyri-yahudilərdən ayıran bir divara bənzədir. İsanın fidyə qurbanlığı qanun əhdini ləğv etdi və bu iki qrupu bir-birindən ayıran divarı dağıtdı. Üçüncü fəsildə, Bulus Məsih haqqındakı müqəddəs sirdən bəhs edir. Bu sirr odur ki, Allah göydə Məsihlə birgə padşahlıq etməyə çağırılan az sayda insanın sırasına qeyri-yahudiləri daxil etmək niyyətindədir. Bilirsiniz, Efes şəhəri ilahi Artemidaya həsr olunan böyük məbədə görə məşhur idi. Həvarilərin işləri 19-cu fəsildə qeyd olunduğu kimi, Efesin gümüş ustaları Artemida məbədinin kiçik heykəlciklərini satmaqla yaxşı qazanc əldə etmişdilər. Bulus isə Efesdə qaldığı 3 il ərzində insanlara ibadətdə bütlərdən istifadə etməyin yanlış olduğunu göstərmişdi. Nəticədə, Efesdə bir sıra insanlar bütlərə sitayişi dayandırmış və Yehovaya ibadət etməyə başlamışdı. Buna görə də bu bütləri düzəldənlər və satanlar qəzəblənib çaxnaşma yaratmışdılar. 4-cü fəsildə Efeslilərə məsləhət görülür ki, əvvəlki davranış tərzlərinə xas köhnə şəxsiyyəti əyinlərindən çıxarsınlar və Yehovanın iradəsinə uyğun yaradılmış yeni şəxsiyyətə bürünsünlər. 5-ci fəsildə Bulus Efeslilərin məhəbbət yolunda yeriməyə təşviq edir. Bu məhəbbət ailə daxilində əks olunmalıdır. Arvadlara ərlərinə tabi olmaq məsləhət görülür.
Ərlərə isə arvadlarını həmişə sevmək məsləhət görülür. Necə ki, Məsih yığıncağı sevdi. 6-cı fəsildə Bulus yaraqlar haqda bir nümunə çəkir və Efeslilərə tövsiyə edir ki, Allahın verdiyi bütün yaraqları əyinlərinə geyinsinlər. Belə etməklə, onlar bütün çətinliklərə rəğmən Allaha sadiq qala biləcəklər. Efeslilərə məktubu oxuyarkən növbəti məqamlara diqqət yetirin. Allahın iradəsinə uyğun yaradılmış yeni şəxsiyyətə bürünməli olduğumuza, Allahın verdiyi bütün yaraqları geyinməli olduğumuza və Yehovanın yahudiləri və qeyri-yahudiləri padşahlıqda Məsihin həmvarisləri kimi birləşdirmək niyyətinə. Filippililərə kitabı ilə tanışlıq. Həvari Bulus bu məktubu Romada ev dustaqlığında olarkən yazmışdı. Bu, eramızın təxminən 60-61-ci illərində baş vermişdi. Bulus bir neçə il əvvəl ikinci təbliğ səyahəti zamanı Troasda olarkən bir vəhy almışdı. Bir Makedoniyalı ona yalvarırdı. Makedoniyaya gəl, bizə kömək et. Ona görə də eramızın təxminən 50-ci ilində Bulus və onun yoldaşları Filippinin Makedoniya şəhərində xoş xəbəri təbliğ etməyə başladı. Bulus burada bir yığıncaq yaratdı, amma bu elə də asan başa gəlmədi. Sila ilə onu dəynəklə döydülər və dustaqxanaya atdılar. Burada onların ayaqlarına kündə vurdular. Bulus 3-cü təbliğ səyahətində Filippiyə qayıtdı. Onun bu yığıncağa yazdığı məktubdan görünür ki, onunla Filippili qardaşlar arasında xüsusi məhəbbət bağı vardı. Filippililərə məktub 4 fəsildən ibarətdir. 1-ci fəsildə Bulus yazır ki, Romada hal-hazırda həbsdə olması müjdənin yayılmasına səbəb olub. Həvarinin təqiblər qarşısında göstərdiyi cəsarət qardaşlara qol qanat verdi ki, Allahın sözünü bundan sonra da qorxusuz şəkildə təbliğ etsinlər. 2-ci fəsildə Bulus, Filippililəri Məsih İsa kimi düşünməyə təşviq edir. Bulus həmçinin onları bu dünyada nur kimi parladıqlarına görə tərifləyir. Bilirsiniz, bir qədər əvvəl Filippililər Epafroditi hədiyə ilə birlikdə Romaya Bulusun yanına göndərmişdilər. Bir müddət sonra Bulus Filippi yığıncağına yazdığı məktubu Epafroditə verərək onu bu şəhərə geri göndərir. 3-cü fəsildə Bulus, yəhudi olmaları ilə fəxr edərək cismani şeylərə güvənən kəslərə xəbərdarlıq edir. Bulus bir vaxtlar fərisi olarkən sahib olduğu imtiyazları İsa Məsihi tanımaq və onunla birlikdə olmaq imtiyazı ilə müqayisədə heç sayır. 4-cü fəsildə Filippililər heç nəyə görə narahat olmamağa, əksinə, dua və yalvarışla, şükr edə-edə Allahın sülhünü tapmağa çağırılır. Bulus həmçinin yığıncağa təşəkkür edir ki, onun maddi tələbatlarını səxavətlə ödəyiblər. Filippililərə məktubu oxuyarkən diqqət yetirin. Sınaqlar qarşısında yıxılmamağımız başqalarını möhkəm qalmağa necə təşviq edir? Allahın kəlamı və müqəddəs ruhu Məsihin düşüncə tərzinə yiyələnməyinizə kömək edə bilər. Və Allaha səmimi qəlbdən dua edənlər, padşahlığın idarə edəcəyi vaxtı gözləyərkən həqiqi sülhü necə tapırlar? Koloslara kitabı ilə tanışlıq. Həvari Bulus bu məktubu eramızın təxminən 60-61-ci illərində Romada olarkən yazmışdı. O bunu buradakı ilk həbsi zamanı, ev dustaqlığında olarkən qələmə almışdı. Bulusun Koloslulara yazdığı məktub göstərir ki, o Kolosda olmayıb. Ehtimal ki, buradakı yığıncaq Epafrasın zəhmətinin bəhrəsidir. Bununla belə, Bulus Apfiya, Arxip və Arizə məktub ünvanladığı Filimon da daxil olmaqla yığıncağın bir neçə üzvünü tanıyırdı. Yığıncaq təsis olunandan bir müddət sonra saxta müəllimlər Kolosdakı məsihiləri yanlış fəlsəfə ilə aldatmağa çalışırdılar.
Epafras Bulus'a yığıncaq barədə məlumat çatdırmaq üçün Kolos'tan Roma'ya kimi yüzlərlə kilometr yol qət etmişdi. Koloslara məktub 4 fəsildən ibarətdir. Birinci fəsildə Bulus öz diləyini ifadə edir. O, Kolosluların Allahın iradəsi haqqındakı dəqiq biliklə aşıb-daşmasını istəyir. Daha sonra Bulus, Allahın oğlunu gözə görünməz Allahın bənzəri, bütün xilqətin ilki adlandırır və hər şeyin onun vasitəsilə mövcud olduğunu deyir. O, Məsihi, həmçinin yığıncağın başı adlandırır. İkinci fəsildə həvari, fəlsəfi fikirləri dəstəkləyənlər və Musanın qanununa riayət edənlər haqda Kolosluları xəbərdar edir. Bulus izah edir ki, Musanın qanunu ləğv olunub aradan götürüldü. Allah onu məcazi mənada Məsihin işkəncə dirəyinə mıxladı. Bilirsiniz, Koloslara 4-10 ayəsində Bulus vurğulayır ki, Mark Barnabanın qohumudur. Yahya kimi də tanınan Mark qısa müddətli Bulus və Barnaba ilə birlikdə ilk təbliğ səyahətində iştirak edib. Amma Mark onlardan ayrılıb Yerusəlimə evinə qayıtmışdı. Bu hərəkət Bulusu məyus etmişdi. Buna baxmayaraq, təxminən 12 il sonra Mark Romada Bulusun əməkdaşı olmuşdu. Görünür, onlar yenidən dostlaşmışdılar. Üçüncü fəsildə Bulus yığıncağı təşviq edir ki, səmavi şeylərə can atsınlar. Çünki Məsih göydə, Allahın sağında əyləşib. Həvari Bulus Koloslulara həmçinin məsləhət görür ki, köhnə şəxsiyyəti əyinlərindən çıxarsınlar, yeni şəxsiyyəti geyinsinlər və bundan sonra da bir-birlərini ürəkdən bağışlasınlar. Dördüncü fəsildə Bulus Kolosluları daimə şükranla dua etməyə çağırır. O həm də yazır, qoy sözləriniz həmişə duzlu, ürəyəçən olsun. Onda hər kəsə necə cavab verməyə biləcəksiniz? Koloslara məktubu oxuyarkən diqqət yetirin. Biz Allahın iradəsi haqqındakı dəqiq biliklə necə aşıb daşmalıyıq? Məsihi şəxsiyyətini necə yetişdirə bilərik? Və xüsusilə Allahın paşalığı haqda xoş xəbəri təbliğ edəndə danışığımız necə ürəyəçən olmalıdır? Birinci Salonikililərə kitabı ilə tanışlıq. Həvari Bulus bu məktubu ehtimal ki, ikinci təbliğ səyahəti zamanı Korintdə olarkən, eramızın təxminən 50-ci ilinin sonlarında yazmışdı. Bulus Salonikiyə gələndən bir müddət sonra 3 şənbə sinagogda təbliğ etmişdi. Tez bir zamanda burada yığıncaq yaranmışdı. Bulusun bu uğurunu yəhudlər arasındakı əleyhdarların gözü götürmədi və azğınlaşmış izdiham yaratdılar. Yığıncaq Bulusla Silanı Veriyəyə göndərəndən sonra da təbliğ etməyə davam etdi. Salonikililərə birinci məktub 5 fəsildən ibarətdir. Birinci fəsildə Bulus yığıncağı Allahın sözünü sevinclə qəbul etdiklərinə və çoxlu əziyyətlərə qatlaşdıqlarına görə səmimi tərifləyir. O deyir ki, onların dözümü Makedoniya və Axayadakı yığıncaqlar üçün nümunədir. İkinci fəsildə Bulus, Salonikililərə ona əziz olduqlarını və onlara yük olmamaq üçün gecə-gündüz işlədiyini xatırladır. Bilirsiniz, Həvari Bulusun peşəsi çadır tikmək idi. Ola bilsin o, Salonikidə özünü dolandırmaq üçün bu işi görürdü. Üçüncü fəsildə Bulus yazır ki, Salonikililərin imanını möhkəmləndirmək üçün Timotini onların yanına göndərib. Timoti Bulusun yanına onların sədaqəti və məhəbbəti haqda ürək açan xəbərlə qayıdır. Dördüncü fəsildə Bulus əzizlərini itirən insanlara təsəlli verir. İsa Məsihin dirilməsi ölüm yuxusuna gedənlərin diriləcəyinə zəmanətdir. Beşinci fəsildə Bulus Yehovanın günündə onun düşmənlərini məhvinə yol açacaq hadisələri təsvir edir. O, Allahın buyruğuna uyğun yaşayanları, bu buyruqları rədd edənlərlə müqayisədə nurun oğulları adlandırır. O, yığıncağa ruhani cəhətdən oyaq qalmağı, hər şeyin doğru olub-olmadığını yoxlamağı, daima dua etməyi,
və bir-birlərini ruhlandırmağı məsləhət görür. Salonikillərə birinci məktubu oxuyarkən diqqət yetirin. Təqiblərlə üzləşəndə göstərdiyimiz dözüm başqalarını necə ruhlandıra bilər? Dirilmə ümidi əzizlərini itirən insanlara necə təsəlli və güc verə bilər? Və Allahın padşahlığının padşahı İsa Məsih, Allahın düşmənlərini necə məhv edəcək? İkinci Salonikillərə kitabı ilə tanışlıq. Həvari Bulus bu vacib məktubu Korinfdə olarkən, eramızın təxminən 51-ci ilində, Salonikillərə yazdığı birinci məktubdan qısa müddət sonra yazmışdı. Bulus birinci məktubda bacı qardaşları dinc yaşamağa, başqasının işinə qarışmamağa və əllərinin zəhməti ilə dolanmağa təşviq etmişdi. Bu məsləhətlər hələ də yerində idi. Görünür, bəziləri başqalarının işinə qarışır və özlərini təmin etmək üçün işləmək istəmirdilər. Həmçinin yığıncaq, Yehovanın gününün artıq gəldiyi haqda saxta məktublar və ya xəbərlər alırdı və bu məktubları həvari bulusun ya da başqa məsul qardaşların göndərdiyi iddia olunurdu. Salonikillərə ikinci məktub 3 fəsildən ibarətdir. Birinci fəsildə Bulus qardaşları göstərdikləri dözüm və imana görə tərifləyir və deyir ki, əziyyət çəkənlər Padşah İsa Məsih Allahın düşmənlərini məhv etmək üçün göydən zühur edəcəyi vaxt rahatlıq tapacaq. İkinci fəsildə Bulus vurğuluyur ki, Yehovanın günü gəlməzdən əvvəl müəyyən şeylər baş verməlidir. Məsələn, böyük dönülük baş qaldırmalı və qanunsuzluq adamı. Yəni, dönük dini liderlərdən ibarət bir qrup zühur etməlidir. Bu simvolik adam yığıncaqlar üzərində özünü yüksəltməlidir. Bilirsiniz, ola bilsin ortada yanlışlıqla Bulusa aid edilən bir məktub dolaşdığı üçün o yazmışdı. Mən Bulus salamımı öz əlimlə yazıram. Bu, bütün məktublarımda bir nişanədir. Bu, mənim xəttimdir. Üçüncü fəsildə Bulus bacı qardaşlara tövsiyə edir ki, yığıncaqda nizam intizamı pozan kəsləri nəzərdə saxlasınlar və onlarla yoldaşlıq etməsinlər. Bəlkə də səbəb onların işləmək istəməməsi idi. Bununla belə, yığıncaq onlara düşmən yox, qardaş sahib öyüd nəsihət verməli idi. Məqsəd onları tövbəyə gətirmək idi. Bu məktubu oxuyarkən diqqət yetirin. Şeytan Məsihin pak təlimlərini korlamaq üçün qürurlu, bədxax insanlardan necə istifadə edir? Nizam intizamı pozan kəslərdən uzaq gəzməklə yanaşı, onları qardaş sayıb öyüd nəsihət vermək necə mümkündür? Və paşalığın idarəçiliyini səbirlə gözləyərkən çətinliklərə necə dözməliyik? Birinci Timotiyə kitabı ilə tanışlıq. Həvari Bulus Timotiyə birinci məktubu, eramızın təxminən 61-64-cü illəri arası Makedoniyada olarkən yazmışdı. Bulus qeyd edir ki, Timoti həmin vaxt Efesdə idi. Bulus Timotiyə birinci məktubunda təşkilati məsələlərə dair göstərişlər verir, eləcə də yığıncağı saxta təlimlərlə və pulpərəsliklə bağlı xəbərdar edir. Timotiyə birinci məktub 6 fəsildən ibarətdir. Birinci fəsildə, Bulus Timotini Məsihin təlimlərindən uzaqlaşan kəslərə düzəliş eləməsi üçün Efesdə qalmağa təşviq edir. Bulus həmçinin Məsihin ona göstərdiyi böyük mərhəmətə görə minnətdarlığını bildirir. Vaxtı ilə Məsihi yığıncağını təqib etsə də, İsa Məsih onu sadiq bilərək xidmət həvalə edib. İkinci fəsildə Bulus hökumət nümayəndələri də daxil olmaqla hər cür insandan ötürü dua etməyə tövsiyə edir. Bu, Allahın xalqının sakit həyat sürməsi və maniyyəsiz xidmət etməsi üçün vacibdir. O qeyd edir ki, Allah hər cür insanın xilas olub həqiqət barəsində dəqiq biliyə yiyələnməsini istəyir. Üçüncü fəsildə, Bulus nəzarətçi və yığıncaq xidmətçisi olmağa can atanlar üçün tələbləri sadalayır. Bilirsiniz, can atmaq kimi tərcümə olunan Yunan ifadəsi, əl uzadıb bir şeyi tutmaq mənasını verir. Bununla həvari göstərir ki, yığıncaqda başqalarına xidmət etməyə can atan qardaşlar güc sərf etməlidir.
4-cü fəsildə Bulus yazır ki, gün gələcək, bəziləri imandan dönəcək və başqalarını yoldan çıxaracaqlar. Bu ikiyüzlülər yalan danışacaq, hətta evlənməyi qadağan edəcəklər. O, Timotini danışıqda, rəftarda və məhəbbətdə başqalarına gözəl nümunə olmağa təşviq edir. Timoti özünü cəmaat qarşısında oxumağa və təlim verməyə həsr etməli idi. 5-ci fəsildə Bulus Timotiyə məsləhət görür ki, yaşlı kişilərə atası, cavanlara qardaşı, ağbirçəklərə anası, cavan qadınlara isə bacısı kimi yanaşsın. O, Timotiyə tapşırır ki, lazım gələrsə, yığıncaq yaxşı işləri ilə tanınan və kasıb dul qadınlara maddi yardım göstərsin. 6-cı fəsildə həvari bildirir ki, Məsihin təlimi ilə uzlaşmayan təlimləri yayan kəslər qürrələnib. Bulus həmçinin vurğuluyur ki, varlanmaq istəyənlər şirinliklənib tələyə düşürlər və zərərli xəyallara qapılırlar. Pulpərəslik onların iman yolundan çıxmasına və çoxlu əzab çəkməsinə səbəb olacaq. Məsihin davamçıları əsl həyatdan bərk-bərk yapışmaları üçün tamahkarlıqdan uzaq durmalı, ümidlərini Allaha bağlayaraq səxavətli və əl tutmağa hazır olmalıdırlar. Timotiyə 1-ci məktubu oxuyarkən diqqət yetirin. Yehova hər cür insanın xilas olub həqiqət barəsində dəqiq biliyə yiyələnməsini istəyir. Məsihlər pulpərəslikdən qaçmaq üçün nə edə bilər? Və biz yalnız Allahın padşahlığının bəxş etdiyi əsl həyatdan bərk-bərk yapışmaq üçün nə edə bilərik? İkinci Timotiyə kitabı ilə tanışlıq. Bu məktubu həvari Bulus eramızın təxminən 65-ci ilində Romada yazmışdı. İmperator Neron Məsihləri təqib etməyə başlamışdı. Bulus yenə də Romada məhbus idi. İlk dəfə həbs olunanda o ev dustağı idi. Bu dəfə isə vəziyyət ciddi idi. Bulus sadəcə qandallanmamışdı, onu ölüm gözləyirdi. Bulus bu məktubda Timotini təşviq edirdi ki, Allahdan aldığı ənamı alovlandırsın. Allahın bəyəndiyi adam olaraq qalmaq üçün var gücü ilə çalışsın və gəncliyə xas düzgün olmayan istəklərdən qaçsın. Timotiyə 2-ci məktub 4 fəsildən ibarətdir. Bulus məktubun əvvəlində hələ də ola bilsin Efesdə olan Timotini ruhlandırır. Qeyd edir ki, Asiyadakı bəzi qardaşlar ondan üz döndərib. Ancaq cəsarətlə onu axtarıb tapan və ona xidmət edən Onisiforu isə tərifləyir. 2-ci fəsildə, Bulus Timotiyə ondan öyrəndiyi şeyləri digər sadiq adamlara öyrətməyi buyurur. Həvari Bulus Timotiyə nəsihət edir ki, mənasız mübahisələrin davaya gətirib çıxartdığını bildiyi üçün onları rədd etsin. Bilirsiniz, Həvari Bulus 15 ildən artıq vaxt ərzində Allahdan ilham alaraq 14 məktub yazmışdı. Timotiyə yazdığı 2-ci məktub onlardan sonuncusudur. Bu məktublardan ən azı 5-ini Romada həbsdə olarkən yazmışdı. İbranilərə məktubu isə azad olmamışdan ya biraz əvvəl, ya da biraz sonra yazmışdı. 3-cü fəsildə Bulus şeytan dünyasının son günlərində insanların xasiyyətinin necə olacağını yazır. Sonra Timotiyə xatırladır ki, Allahdan olan müqəddəs yazılar Timotiyə hikmət verməyə, onu xilasa çatdırmağa qadirdir. Bulus həmçinin söyləyir ki, Məsih İsanın şagirdi kimi mömin həyat sürmək istəyənlərin hamısı təqib olunacaq. 4-cü fəsildə Bulus Timotini and verir ki, Allahın sözünü təbliğ etsin. Çünki elə bir zəmana gələcək ki, insanlar həqiqəti rədd edəcək və qulaqlarına xoş gələn uydurma rəvayətlərə üstünlük verəcəklər. Sonra Bulus ölümünün yaxın olduğunu bildirir və Timotidən tezliklə yanına gəlməyi və özü ilə Markı da gətirməyi xahiş edir. Timotiyə 2-ci məktubu oxuyarkən diqqət yetirin ki, ölümlə üz-üzə olmasına baxmayaraq, Həvari Bulus başqalarının, xüsusilə də Timotinin qayğısına necə qalırdı?
Mömin həyat sürmək istəyənlərin hamısı necə təqib olunacaq? Və Bulusla Timoti kimi diqqətimizi Allahın padşahlığına cəmləyərək xidmətimizi tam necə yerinə yetirə bilərik? Titusa kitabı ilə tanışlıq. Həvari Bulus Titusa məktubu eramızın təxminən 61-64-cü illəri arasında yazmışdı. Ola bilsin, məktubu Romadakı ilk həbsindən bir qədər sonra Makedoniyada qələm almışdı. Görünür, həbsdən azad edildikdən sonra Bulus Titusla birlikdə Kritdə xidmət etmişdi. Sonra həvari çıxıb getmiş, Titus isə orada qalmışdı. Titusun Kritdə öhdəsinə çətin tapşırıq düşmüşdü. İmumilikdə kritlilər nadürüst, tənbəl, qarınqulu insan kimi ad çıxarmışdılar. Bu pis cəhətlər yığıncaqda da bəzilərinə təsir etmişdi. Buna görə də Bulus məktubunda Titusa tapşırır ki, Krit yığıncaqlarındakı problemləri yoluna qoysun və yararlı kişiləri axsaqqal təyin etsin. Titusa məktub 3 fəsildən ibarətdir. Birinci fəsildə yığıncaq axsaqqalları üçün olan ruhani tələblər yazılıb. Sonra Bulus, Titusa dindaşlarını azdırmağa çalışanları sərtliklə tənbih etməyə tapşırır. Yalançılara itayətsiz insanlar, boşboğazlar və sünnət tərəfdarları daxildir. İkinci fəsildə Bulus məsihi kişi və qadınların, o cümlədən qulların təzahür etdirməli olduqları keyfiyyətləri sadalayır. Titusu ürəkləndirir, tam ixtiyarla danışmağı və hərəkət etməyə tapşırıb əlavə edir. Qoy, heç kəs sənə yuxarıdan aşağı baxmasın. Bilirsiniz, Titusun Məsihi nəzarətçi kimi qazandığı addan görünür ki, ona həssas məsələləri və çətin tapşırıqları həvalə etmək olardı. O cəsarətli, möhkəm, mehriban və yaxşı təşkilatçı idi. Bulus əmin idi ki, Titus Kritdə işləri lazımınca yoluna qoyacaq. Üçüncü fəsildə Bulus Titusa tapşırır ki, Kritdəki məsihlərə hökumətə tabi olmağı, dərrakəli olmağı, davakar olmamağı və hamı ilə mülayim davranmağı xatırlatsın. Sonda isə buyurur ki, axmaq mübahisələrdən, qanun üstə davalardan uzaq olsun, tərqətçilik yayan adamlarla əlaqəni kəssin. Titusa məktubu oxuyarkən diqqət yetirin. Məsihi nəzarətçilər yığıncaqdakı problemləri cəsarətlə yoluna qoymalıdırlar. Allahın ruhu hər cür insanı cəlb edə bilər və onlara Məsihə xas keyfiyyətləri inkişaf etdirməyə kömək edə bilər. Allahın padşahlığının bütün təbəələri şeytan dünyasına xas mənfi keyfiyyətləri rədd etməlidir. Filimona kitabı ilə tanışlıq. Bulus bu məktubu əsasən dostu və ruhani qardaşı Filimona yazıb. O, Kiçik Asiyadakı Kolos şəhərində yaşayırdı. Eramızın 60 və ya 61-ci ilində Romada yazılmış bu məktub, Filimonun qaçmış qulu Onisim haqqındadır. Onisim Romada Bulusla necəsə tanış olmuş və çox keçməmiş Məsih olmuşdu. Filimona məktub cəmi 25 ayədən ibarətdir. Bulus əvvəldə Filimonu və onun evində yığışan yığıncağı, o cümlədən Apfiyanı və Arxipi salamlayır. Filimona deyir ki, bir zamanlar dəyərsiz hesab etdiyi Onisim indi dəyərli ruhani qardaşdır. Hətta o qədər dəyərlidir ki, Bulus onun bir müddətdə Romada qalmasını istəyərdi. Lakin Bulus səlahiyyətini aşmır. Ağasının razılığı olmadan Onisimin yanında qalmasına israr etmir. Onu 1400 kilometr uzaqda yaşayan ağasının, Filimonun yanına geri göndərir. Məsihi məhəbbətinə və dostluğa arxalanaraq, Bulus Filimondan xahiş edir ki, Onisimi qaçmış qul kimi yox, əziz qardaş kimi qarşılasın. Bulus hətta digər məktublardan fərqli olaraq bu məktubu öz əli ilə yazır. Bilirsiniz,
Filemona məktub, Pulusun şəxsi məsələ ilə əlaqədar bir şəxsə ünvanladığı yeganə ilhamlanmış məktubdur. Məktubda Pulus Filemondan Onisimə yeni gözlə, indi həm də ruhani qardaşı olan qulu kimi baxmağı xahiş edir. Pulus Filemona, xahiş etdiyindən də artığını edəcəyinə əmin olduğunu bildirir. Filemona məktubu oxuyarkən diqqət yetirin. Qardaşlarımıza etibar etdiyimizi necə ifadə edə bilərik? Pulus öz səlahiyyətini aşmayaraq necə əsl təvazökarlıq göstərmişdi? Necə vurğulamışdı ki, Allahın padşahlığını miras almaq istəyən hər kəs xeyirxah və bağışlayan olmalıdır? İbranilərə kitabı ilə tanışlıq. Həvari Pulus bu məktubu eramızın təxminən 61-ci ilində, Romada ev dustaqlığından azad olunmasından ya biraz əvvəl, ya da biraz sonra yazmışdı. Mövzusundan görünür ki, məktub Yahudiyyədə yaşayan İbrani Məsihilərə ünvanlanmışdı. Onların çoxu uzun illər idi ki, Məsihi idilər, lakin bəziləri ruhani cəhətdən o qədər geri düşmüşdü ki, onlara bərk qida yox, yenidən süd lazım idi. Bu isə təhlükəli idi. Çünki onların imanı həmişə Yahudi din xadimlərinin və onların tərəfdarlarının hücumuna məruz qalırdı. Ola bilsin, əleyhdarlar əsas gətirirdilər ki, Məsihlərin ibadət etmələri üçün gözlə görünən heç nələri yoxdur. Yahudilərin isə əzəmətli məbədi, kahinləri, heyvan qurbanları, Musanın qanunu, həmçinin İbrahimə gedib çıxan tarixləri var idi. Pulus İbrani Məsihlərə yazırdı ki, bütün bunlardan qat-qat üstün olan, Məsihdə cəmlənən səmavi gerçəkliklərə imanlarını möhkəmləndirsinlər. Bu gerçəkliklər Məsihlərin ibadətini Yahudilərin ibadətindən üstün edirdi. Pulusun məktubları hələ də Musanın qanununa riayət edən İbrani Məsihlərə də kömək edə bilərdi. İbranilərə məktub 13 fəsildən ibarətdir. Birdən üçə kimi fəsillərdə İsanın uca mövqeyindən danışılır. O, mələklərdən də, Musadan da üstündür. 4-dən 10-a kimi fəsillərdə, səmavi baş kahin olan İsanın, məbəddə xidmət edən günahlı baş kahinlərdən üstünlüyü göstərilir. Onlardan fərqli olaraq, İsa kamil və günahsızdır. Yahudi baş kahinləri xalqın günahları üçün hər gün qurban gətirməli idi. Onlar heyvanları qurban gətirirdilər. Bu qurbanların isə dəyəri az idi. Məsih isə düz göyə daxil olub kamil insan həyatının dəyərini fidyə olaraq bir dəfəlik Allaha təqdim etdi. Həmsinin İsanın fidyəsi, Musanın vasitəsiliyi ilə təsis edilən əhddən yaxşı olan yeni əhd üçün əsas təqdim etdi. Bilirsiniz, İbranilərə 9:9 ayəsində yazılıb ki, bu çadır timsaldır. Pulus burada Musanın qurduğu müqəddəs çadırdan danışır. Həmin çadırda cəmlənən ibadət və orada təqdim olunan heyvan qurbanları günahların tam bağışlanmasını təmin etmirdi. İnsan əli ilə qurulmamış daha böyük çadır, Yehovaya İsanın fidyə qurbanlığı əsasında ibadət etmək üçün olan quruluşdur. Bu, bizi Allahla şəxsi və əbədi münasibətlərimizin olması üçün lazım olan hər şeylə təmin edir. 10-cu fəsildə oxuyuruq ki, Məsihin davamçıları bir-birlərini ruhlandırmaq üçün birgə yığışmalıdırlar. O günün yaxınlaşdığını gördükcə, bunu daha çox etməlidirlər. 11-ci fəsildə diqqət imana cəmlənir. Məsihilikdən əvvəl yaşayan, iman sayəsində sözdə və əməldə qüdrətli olan kişi və qadınlar nümunə çəkilir. 12-ci fəsildə oxuyuruq ki, bu cəsarətli kişi və qadınlar böyük şahidlər buludunu təşkil edir. Sonra həvari ən böyük şahidə, imanımızın öndəri və kamilləşdirəni İsa Məsihə diqqəti yönəldir. İmanımız Məsihin imanına bənzəyərsə, davranışımız təmiz olacaq. Beləliklə, 13-cü fəsildə Pulus son nəsihətlərini verir. Aranızda daim qardaşlıq məhəbbəti olsun. Qoy hər kəs nigaha hörmət etsin. Sizə rəhbərlik edənlərə itaət edin. İbranilərə məktubu oxuyarkən diqqət yetirin. Pulus, Məsihi ibadətinin üstünlüyünü necə göstərir?
Şeytan dünyasının sonunu gözləyərkən imanımızı necə kamilləşdirə bilərik? Allah, səmavi baş kahinimiz və padşahımız olan İsa'nın vasitəsilə günah və ölümü əbədilik necə yox edəcək? Yaqub kitabı ilə tanışlıq. Bu məktubu yazan Yaqubun İsa Məsihin qardaşı olduğunu düşünməyə tutarlı səbəblər var. Yaqub bu məktubu eramızın 62-ci ilindən əvvəl yazıb. Həmin vaxt o Yerusəlimdə yaşayırdı. Məktubda sınaqlar vaxtı iman və dözüm göstərməyin, Allaha ağır gedən günahlardan qaçmağın və imanı əməldə göstərməyin vacibliyi vurğulanır. İsa kimi Yaqub da sadə, lakin təsirli nümunələr çəkir. Məsələn, dəniz dalğalarını, gülləri, ağacları, güzgüdə özünə baxan adamı və yox olub gedən var dövləti. Yaqubun məktubu 5 fəsildən ibarətdir. Birinci fəsildə Allahdan hikmət diləməyin və bunu imanla eləməyin vacibliyi vurğulanır. Həmçinin, şübhə eləyən adamın küləyin qaldırıb ora-bura çırpdığı dəniz dalğasına bənzədiyi qeyd olunur. İkinci fəsildə, varlıları kasıblardan üstün tutaraq sinfi ayrı seçkili yaradanlara və qanunların şahı olan başqasını sev qanununu pozanlara ciddi məsləhət verilir. Bilirsiniz, Yaqub tez-tez İsa'nın dağda söylədiyi vəzdən sitatlar gətirir. Məsələn, deyir ki, təqib olunan vaxt sevinə bilərik. Allahın sözünü təhsə işitməməliyik, həm də icra etməliyik. Əgər Allahın bizi bağışlamasını istəyiriksə, biz də başqalarını bağışlamalıyıq. Üçüncü fəsildə, Yaqub müxtəlif nümunələrdən istifadə eləyərək dili yüyənləməyin vacibliyini vurğuluyor. Xüsusilə də Allahın kəlamının müəllimləri buna ciddi yanaşmalıdırlar. Yaqub dili atın yüyəninə, gəminin sükanına, alova və çeşməyə bənzədir. Dördüncü fəsildə izah olunur ki, pis davranış cismani arzulardan qaynaqlanır. Həmçinin Yaqub yazır ki, dünyanın dostu olmaq istəyən özünü Allahın düşməni edir. Ancaq iblisə müqavimət göstərib Allaha yaxınlaşsaq, o da bizə yaxınlaşacaq. Beşinci fəsildə deyilir ki, fağra zülm eləyən varlı və nüfuzlu insanlar Yehovaya cavab verəcəklər. Yaqub həmsinin səbirli olmağın vacibliyini vurğuluyor. Əkinçi səbirlə yağışı gözlədiyi kimi, biz də Allahın Məsihlə bağlı vədlərini gerçəkləşdirəcəyini səbirlə gözləməliyik. O vaxta kimi isə ruhani cəhətdən naxoşlayan hər kəs yığıncağın axsaqqallarından kömək istəməlidir. Axsaqqallar Allahın kəlamından istifadə edərək və imanla dua edərək naxoşun sağalmağına kömək edə bilərlər. Yaqubun məktubunu oxuyarkən diqqət yetirin. Biz heç vaxt sınaqlarımıza görə Yehovanı günahlandırmamalıyıq. Var gücümüzlə dilimizə hakim olmalıyıq. Və Allahın padşahlığını səbirlə gözləməliyik. Birinci Butrus kitabı ilə tanışlıq. Həvari Butrus özünü Allahın ilhamı ilə yazılmış iki məktubunun yazarı kimi təqdim edir. Butrus birinci məktubunu təxminən eramızın 62-64-cü illərində Babildən yazıb. Butrus məktubu Sila kimi də tanınan Silvanın vasitəsilə yazmışdı. Silvan ehtimal ki, əvvəllər Həvari Bulusla xidmət etmiş Sila idi. Butrus ilk məktubunu Pont, Qalatiya, Kapadokiya, Asiya, Bitinya əyalətlərindəki məhs olunmuş məsihlərə ünvanlamışdı. O yerlərdəki məsihlər çoxlu sınaqlarla üzləşirdilər. Butrusun birinci məktubu 5 fəsildən ibarətdir. Birinci fəsildə Butrus məhs olunmuş qardaşlarına İsa Məsihin dirilməsinə əsaslanan canlı ümidə, yeni həyata sahib olduqlarını xatırladır. Onlar sadiq qalsalar,
Göydə qorunub saxlanılan solmaz mirası mükafat alacaqlar. Buna görə də onlar ağıllarını ruhani fəaliyyət üçün qurşaqlamalı və cismani istəklərə uymamalıdırlar. İkinci fəsildə Həvari İsa'nın məhs olunmuş davamçılarını başqalarına yaxşılıq edən müqəddəs xalq, padşah və kahin tayfası adlandırır. Üçüncü fəsildə isə oxuyuruq ki, Sara İbrahimə tabi olduğu kimi, qadınlar da ərlərini sevib tabi olmalıdırlar. Ərlər isə arvadlarına hörmət etməlidirlər. Bilirsiniz, Putrus 1-ci məktubunda müqəddəs kitabın ən azı 6 bölməsindən sitat gətirir. Yaradılış, çıxış, lavililər, zəbur, məsəllər, əşya. Allahın kəlamından sitat gətirməkdə Putrus İsa'dan örnək alıb və bizim üçün yaxşı nümunə qoyub. 4-cü fəsildə həvari, odlu alovlu sınaqlarla üzləşməli olsalar belə, Məsihlərin İsa kimi Allahın iradəsi üçün yaşamalı olduğunu vurğulayır. Həmçinin deyir ki, duaya həmişə önəm verməliyik. 5-ci fəsildə Butrus axsaqqallardan Allahın sürüsünü fədakarlıqla və təvazökarlıqla otarmağı xahiş edir. Sonra hamını təşviq edir ki, qayğılarını Allahın üzərinə qoysunlar, çünki Allah onların qayğısına qalır. Putrusun 1-ci məktubunu oxuyarkən diqqət yetirin. Ağlığımızı fəaliyyət üçün necə qurşaqlamalıyıq? Ərlə arvad bir-biri ilə necə rəftar etməlidir? Allahın padşahlığının gəlişini gözləyərkən sınaqlara necə tab gətirməliyik? İkinci Putrus kitabı ilə tanışlıq. Həvari Putrus sözünü Allahın ilhamı ilə yazılmış iki məktubunun yazarı kimi təqdim edir. Putrus ikinci məktubunu təxminən eramızın 64-cü ilində, birinci məktubundan qısa müddət sonra yazmışdı. Həmin vaxt o, ehtimal ki, hələ də Babildə, yaxud onun yaxınlığında idi. İkinci məktubunda Putrus məhs olunmuş məsihləri aldıqları səmavi dəvəti doğrultmağa, özlərini yalancı müəllimlərdən gözləməyə, və Peyğəmbərlik sözünə diqqət yetirməyə səsləyir. Putrusun ikinci məktubu 3 fəsildən ibarətdir. Birinci fəsildə İsa Məsihin görkəminin dəyişilməsindən danışılır. Bu görüntü Putrusa, Yaquba və Yahyaya Məsihin padşahlıqda sahib olacağı calalı göstərmişdi. Həmsinin Peyğəmbərlik sözünün doğruluğunu təsdiq etmişdi. Buna görə də Məsihin davamçıları qaranlıqda çıraq kimi işıq saçan bu sözə diqqət yetirməlidir. İkinci fəsildə Putrus xəbərdar edir ki, yalancı peyğəmbərlər peyda olacaq və iman yıxan təriqətlər yaradacaqlar. Birinci əsrdə peyda olmağa başlayan bu yalancılara da Sədum və Əmura sakinləri kimi hökm kəsiləcək. Bilirsiniz, Putrus ikinci məktubunu yazanda ölümünün yaxın olduğunu bilirdi. Ancaq o, özünə görə çox narahat olmur, İsa'nın quzularımı otar tapşırığını yerinə yetirməyə davam edirdi. Üçüncü fəsildə Məsihin padşahlıqdakı hüzurundan danışılır. Putrus qabaqcadan bildirir ki, həmin vaxt Yehovanın Nuhun dövründə şər dünyanı məhv etdiyinə bilə-bilə göz bağlayan rişxəndçilər peyda olacaq. Sonra Putrus qeyd edir ki, Allah salihliyin məskunlaşdığı yeni göy və yeni yerin olacağını vəd edib. O dövr gələnə kimi isə Allahın xalqı müqəddəs yazılara riayət etməli və mömin həyat sürməlidirlər. İkinci Putrus kitabını oxuyarkən diqqət yetirin. Məsihin görkəminin dəyişilməsi müqəddəs kitabdakı peyğəmbərliyə imanımızı necə möhkəmləndirə bilər? Özümüzü yalancı müəllimlərdən necə qorumalıyıq? Və mömin insan cəmiyyətini idarə edəcək yeni göyləri, Allahın padşahlığını necə gözləməliyik? Birinci Yəhya kitabı ilə tanışlıq. Yəhyanın birinci məktubu, Həvari Yəhyanın yazdığı 3 məktubdan ən uzunudur. Yəhya məktubları təxminən eramızın 98-ci ilində. Ehtimal ki, Efesin özündə və ya yaxınlığında olanda yazmışdı.
O müjdəni də təxminən həmin vaxt yazmışdı. Yəhya birinci məktubu konkret bir nəfərə yox, bütün məsihilərə ünvanlamışdı. Onun məqsədi Allahın Məsihi yığıncağına açdığı həqiqətlərə dindaşlarının imanını möhkəmləndirmək idi. Məktubda üç mövzu yer alır. Məsih əleyhdarları, günah və məhəbbət. Yəhyanın birinci məktubu 5 fəsildən ibarətdir. Birinci fəsildə Yəhya deyir ki, Allah nurdur. Məsihilər də nurda yeriməlidir. Nurda yerimək üçün biz günahlı olduğumuzu və Məsihin kəffarə qurbanı əsasında bağışlanmağa ehtiyacımız olduğunu dərk etməliyik. İkinci fəsildə Məsih əleyhdarları barədə xəbərdarlıq edilir. Onlar digər şeylərlə yanaşı iddia edirlər ki, İsa Məsih deyil və Allahın oğlu cisimdə gəlməyib. Bilirsiniz, təxminən 30 il əvvəl xəbər verilmişdi ki, yalancı müəllimlər iman yıxan təriqətlər yaradacaq və şagirdləri ardlarınca aparmağa çalışacaq. Yəhyanın məktubları bu dönüşlüyün artıq fəaliyyətdə olduğunu göstərirdi. Üçüncü fəsildə Yəhya Allahın övladları ilə iblisin övladları arasındakı fərqi göstərir. Allahın övladları bir-birini sevir. İblisin övladları isə Qabil kimi qardaşına nifrət edir. Dördüncü fəsildə də məhəbbət mövzusu davam edir. Burada Yəhya xatırladır ki, əgər dindaşlarımızı sevmiriksə, Allahı sevdiyimizi deməyə ixtiyarımız yoxdur. Sonuncu fəsildə oxuyuruq. Allahı sevmək, onun əmrlərinə riayət etmək deməkdir. Həmçinin Yəhya bizi əmin edir ki, Allah onun iradəsinə uyğun olan bütün diləklərimizi eşidir. Yəhyanın birinci məktubunu oxuyarkən diqqət yetirin ki, dönüşlüyü necə rədd edə bilərik? Özümüzü günah işlərdən necə qoruya bilərik? Və bizimlə bircə Allahın padşahlığının təbəəsi olacaq dindaşlarımızı necə sevə bilərik? İkinci Yəhya kitabı ilə tanışlıq. Yəhya o biri iki məktubu kimi, ikinci məktubunu da təxminən eramızın 98-ci ilində yazmışdı. Həmin vaxt o ehtimal ki, Efesin özündə və ya yaxınlığında idi. Yəhya o zaman ola bilsin təxminən 100 yaşında idi. Yəhya ikinci məktubuna bu sözlərlə başlayır. Mən axsaqqaldan seçilmiş xanıma və onun uşaqlarına məktub. Bəzilərinin fikrincə, seçilmiş xanım ya Məsihi yığıncağı, ya da Yunanca mənası xanım olan Kiriya adlı ruhani bacı idi. Yəhyanın ikinci məktubundakı bir çox fikirlər birinci məktubdakılara oxşuyur. Məsələn, Yəhya yenə də qeyd edir ki, Məsihin davamçıları bir-birini sevməlidir. O həmsinin deyir, məhəbbət isə onun, Allahın əmrlərinə uyğun yaşamaq deməkdir. Sonra həvari xəbərdarlıq edir ki, dünyada çoxlu yalancı peyda olub. Məsih əleyhdarları olan bu adamlar iddia edir ki, Məsih cisimdə gəlməyib. Bilirsiniz, 2-ci Yəhya 10-11 ayələrində Yəhya Məsihin təlimlərindən kənara çıxanlarla bağlı 1-ci məktubundakından əlavə nəsihət verir. Yəhya deyir, onu evinizə buraxmayın və salamlamayın. Yəhyanın ikinci məktubu onun məhs olunmuş qardaşlarına olan böyük sevgisini əks etdirir. O istəyir ki, onlar mükafatı bütöv alsınlar. Bu mükafata isə Məsih ilə birlikdə padşahlığında idarə etmək şərəfi daxildir. Yəhyanın ikinci məktubunu oxuyarkən diqqət yetirin ki, qoca həvari qardaşlarına sevgisini necə izhar edir? Onların Allahın əmrlərinə uyğun yaşamalarını necə arzuluyor? Və əzmlə dönüklüyü rədd edənlər Allahın padşahlığını miras almaq şərəfinə necə sahib olacaqlar? Üçüncü Yəhya kitabı ilə tanışlıq. Yəhya üçüncü məktubunu təxminən eramızın 98-ci ilində Efesin özündə və ya yaxınlığında yazmışdı.
O bu məktubunu əziz qardaşı Qaya yazmışdı. Həmin vaxt Romada olan Qay geniş yayılmışdı. Yəhyanın 3-cü məktubu 14 ayədən ibarətdir. Qay həqiqətə sadiq qalması, tanımadığı qardaşları qonaqpərvərliyi ilə qəbul etməsi ilə yaxşı ad qazanmışdı. Həvari Yəhya da onu qonaqpərvərliyinə görə tərifləyirdi. Diotref isə Qaydan tamamilə fərqli idi. O, həvarilərin səlahiyyətinə hörmətsiz yanaşır və qardaşlar arasında başçılıq etmək istəyirdi. Diotref yığıncağa baş çəkən qardaşları qəbul etmirdi. Hətta onlara qonaqpərvərlik göstərənlərə əngəl törədir, yığıncaqdan qovmağa çalışırdı. Lakin Yəhyanın dindaşı və əziz dostu olan Dimitri haqqında isə yaxşı danışırdılar. Ola bilsin, Yəhyanın 3-cü məktubunu məhz Dimitri gətirmişdi. Bilirsiniz, 3-cü Yəhya 6 ayəsində Həvari Yəhya Qaya məsləhət görür ki, yığıncağı baş çəkən qardaşları Allaha layiq tərzdə yola salsın. Bu o deməkdir ki, Qay onları səfər üçün lazım olan hər şeylə təmin etməli idi. Görünür, Qay belə də etmişdi. 2-ci və 3-cü məktubun sonunda Yəhya deyir ki, tezliklə qardaşları görəcəyinə və onlarla üz-üzə danışacağına ümid edir. Ona görə məktubları qısa yazıb. Yəhyanın 3-cü məktubunu oxuyarkən diqqət yetirin ki, qonaqpərvərliyin vacibliyi necə vurğulanır? Təkəbbürlü Diotrefin əziz qardaş Qaydan fərqi necə göstərilir? Və Yəhyanın onunla birlikdə padşahlığın varisləri olan bacı qardaşlara dərin məhəbbəti necə ifadə olunur? Yahuda kitabı ilə tanışlar. Bu məktubu yazan Yahuda, görünür İsa Məsihin qardaşı Yahuda idi. Yahuda məktubu təxminən eramızın 65-ci ilində, ehtimal ki, vətəni Yahudadan yazmışdı. Həmin vaxt təhlükəli vəziyyət yaranmışdı. Əxlaqsız, nəfsani adamlar yığıncağa daxil olmağa başlamışdılar. Ona görə də Yahuda Məsihləri iman uğrunda ciddi mübarizə aparmağa təşviq edirdi. Yahudanın məktubu 25 ayədən ibarətdir. 5-ci ayədə Yahuda xatırladır ki, xalqını Misirdən qurtarandan sonra Yehova İsrailləri imansızlıqlarına görə məhv etdi. 7-ci ayədə isə deyir ki, Sədum, Əmurə və ətraf şəhərlər sönməz atəş cəzası çəkməklə bizə bir ibrət nümunəsidirlər. 12 və 13-cü ayələrdə təsirli metaforalardan istifadə olunur. Məsihi yığıncağına daxil olan bədxax insanlar, sualtı qayalar, küləyin ora-bura apardığı boş bulutlar, barsız, kökündən qoparılmış ağaclar, köpüklənən coşqun dəniz dalğaları kimi təsvir olunur. Bilirsiniz, Yahudanın məktubunda müqəddəs kitabın başqa heç bir yerində olmayan məlumat var. Təhcə Yahuda baş mələk Mikailin, Musanın cəsədi barəsində iblislə mübahisə etdiyini qeyd edir. Həmsinin yalnız Yahuda deyir ki, Hənuk Allahın 10 minlərlə mələyin vasitəsilə şər insanlar üzərində hökmünü icra edəcəyini peyğəmbərlik etmişdi. Yahuda məktubunun sonunda qardaşları Allahın məhəbbətindən ayrılmamağa, şübhələri olanlara qarşı mərhəmət göstərməyə və onları alovdan qapıb çıxararaq xilas etməyə təşviq edir. Yahudanın məktubunu oxuyarkən, onun Allahın hökmlərindən nə qədər nümunə gətirdiyinə diqqət yetirin. Çəkdiyi canlı nümunələr barədə düşünün və onun Allahın padşahlığını miras almağa ümid edən dindaşlarının paklığına və ruhaniliyinə görə necə qayğı çəkdiyinə fikir verin. Vəhy kitabı ilə tanışlıq. Vəhy kitabını Həvari Yəhya təxminən eramızın 96-cı ilində Patmos adasında sürgündə olarkən yazmışdı. Vəhy kitabı yaradılış kitabı ilə sıx bağlıdır.
Yaradılışda cənnətin necə itirildiyindən danışılır. Vəhy kitabında isə cənnətin necə bərpa ediləcəyi təsvir olunur. Vəhy kitabını 22 fəsli əhatə edən 16 görüntüyə bölmək olar. Birdən üçədək fəsillərdə Yəhiyyəyə 7 yığıncağa məktub yazmaq buyurulur. Bu yığıncaqlar Efesdə, Smirnada, Pergamda, Tiatirada, Sardda, Filadelfiyada və Laodikiyada yerləşirdi. 4 və 5-ci fəsillərdə Yəhiyyə görüntüdə taxta oturmuş Yehovanı görür. Allah 7 möhürlə möhürlənmiş tumarı quzuya, yəni şərəflənmiş İsa'ya verir. 6-cı fəsildə İsa 6 möhürü açır. İlk 4 möhürü açanda 4 simvolik atlı çapır. Onlardan son üçünün çapması müharibəyə, aclıq və ölümə gətirib çıxarır. 7-ci fəsildə Yəhiyyə 4 mələyin ruhani İsraillilərin hamısı möhürlənənə kimi viranedici küləkləri tutub saxladığını müşahidə edir. Həvari həmçinin böyük müsibətdən sağ çıxan bütün millətlərdən olan böyük izdihamı görür. Bilirsiniz, Yaradılış 3.15 ayəsində Allah demişdi ki, simvolik qadının övladı, Adəmlə Həvvanı Allaha qarşı üsyana təhrik edən ilanın başını əzəcək. Vəhdə qədim ilanın Ədəndə üsyan qaldırmaq üçün ilandan istifadə edən şeytan iblis olduğu açıqlanır. Simvolik qadının övladı əsasən Allahın təsis etdiyi padşahlığın padşahı olan İsa Məsihdir. Onunla birgə başqalarının da göydə padşahlıq edəcəyi deyilmişdi. Vəhdə göstərilir ki, onların sayı 144 min nəfərdir. 8 və 9-cu fəsildə quzu 7-ci möhürü açar. Yəhiyyə 7 kərənayı olan 7 mələyi görür. Kərənayların çalınması Allahın bəşəriyyətə çıxardığı hökmün icrasını bəyan edir. 10 və 11-ci fəsillərdə güclü bir mələk Yəhiyyəyə balaca tumar verir. Ona tumarı yemək əmr olunur. Sonra Yəhiyyəyə qurbangahı ölçməyə tapşırılır. Bundan sonra o, Allahın iki şahidinin başına gələnləri izləyir. Sonra 7-ci mələk Kənanaya çalır və gür səslər bəyan edir. Dünya üzərində padşahlıq indi Rəbbimizə və onun Məsihinə məxsusdur. 12-ci fəsildə Yəhiyyə oğlan uşağının doğulmasını, dərhal Allahın yanına, onun taxtına aparıldığını və şeytanla mələklərinin yerə atıldığını görür. 13-cü fəsildə Yəhiyyə bəşəriyyət üzərində ağalıq edən qorxunç heyvanlar görür. 14-cü fəsildə quzunun 144 min nəfərlə Sion dağında durduğu göstərilir. 15 və 16-cı fəsillərdə 7 mələk 7 qızılcan vasitəsilə Allahın qəzəbini yer üzünə boşaldır. Burada öyrənirik ki, Allahın xalqlarla etdiyi böyük müharibə Armagedon adlanan simvolik yerdə olacaq. 17 və 18-ci fəsillərdə al-qırmızı rəngli vəhşi heyvanın belində oturan Böyük Babil adlanan sərxoş fahişə təsvir olunur. Lakin vəhşi heyvan və 10 buynuz fahişəyə hücum edib onu tarmar edəcək. 19-cu fəsildə Yəhiyyə İsanın və onun səmavi qoşunlarının pis insanları məhv etdiyini görür. Son 3 görüntüdə 20-dən 22-yədək fəsillərdə şeytanın dipsiz quyuya atılması, Məsihin minillik hakimiyyəti, yer üzündə olan dirilmə, həm bəşəri, həm də ruhani üsyankarların əbədilik məhv olunması təsvir edilir. Yəhiyyə həmsinin əzəmətli yeni Yerusəlimi və həyat suyu axan, Allahın və quzunun taxtından çıxan çayı görür. Çayın sahillərində həyat ağacları bitir. Vəhy kitabını oxuyanda fikir verin ki, görüntülərdə Allahın yaradılış 3.15 ayəsində yazılan vədinin tam yerinə yetməsi necə təsvir olunub?
Allah Məsih vasitəsilə pisliyin kökünü necə kəsəcək? Və Məsihin idarə etdiyi padşahlığın sayəsində Yehovanın iradəsi göydə olduğu kimi yerdə də əbədilik necə yerinə yetəcək?